Her iki komanda için bu maç yeniden ikinci pilleye kalkmak için bir şans yaradırdı. Ve nezere alsak ki, bir gün önce Sumqayıt Tovuz'da qələbə kazanmıştı. Artık bu oyunun əhəmiyyəti bir qədər də artmışdı. Oyunun birinci yarısı Neftçinin müəyyən üstünlüyü ilə keçdi. Penaltidən hesabı açdılar. Ümumiyyətlə, oyuna nəzarət Neftçinin tərəfində idi. Baxmayaraq ki, hissənin sonunda Zirə hesabı bərabərləşdirə bildi. Amma ümumilikdə, yenə deyirəm, oyun Neftçinin nəzarətində idi. Bu, Zirə komandasının oyunçunun qırmızı vərəqə almasına qədər bu belə oldu. Qırmızı vərəqədən sonra meydanda hadisələr dəyişdi. Qəribədir ki, məhz bu qırmızı vərəqədən sonra azlıqda qalan Zirə daha da toparlanmış şəkildə, daha da dəqiq və ən başlıcası isə effektli oynamağa başladılar. Rəşad Sadıqov çox maraqlı bir gediş elədi qırmızı vərəqədən sonra. Birdən-birə 4 futbolçunu meydana buraxdı. Və bu əvəz etmələr, mən deyərdim ki, həll edici oldu. Qalan vaxt ərzində onlar 2 qol vurdular. Zirə azlıqda qalanda hesab 1-1 idi. Amma gözləmək olardı ki, bu qırmızı vərəqədən sonra Neftçi təzyiqi getdikcə artıracaq rəqibin qapısına və hesabı öz xeyrinə dəyişə biləcək. Amma elə alındı ki, sanki Zirə yox, Neftçi azlıqda qalmışdı. Və azlıqda qalan Zirə, qeyd elədiyim kimi, 2 top vura bildi. Mən açığı xatırlamıram, nə vaxtsa, hansı oyundasa, azlıqda qalan komanda rəqibin qapısına təxminən 10 dəqiqə ərzində 2 qol vursun. Süre yəni, bərabər səviyyəli komandalar. Bəli, yəni Neftçi bizi belə deyim də o pis mənada təəccübləndirməkdə davam edir. Biz qeyd eləmişdik ki, Mutunun qurduğu, Bojovicin isə bərbad vəziyyətə gətirib çıxartdığı Neftçi artıq, mən deyərdim ki, ikinci hədəfindən də uzaq düşməyə yaxındır. Yəni, etiraf eləməli ki, kubokda artıq heç bir şansı Neftçinin qalmayıb. İkinci pilləni də itirmək təhlükəsi ilə üzləşib. Hətta mən deyərdim ki, belə gedişlə, bu oyunla Avrozoniyə də düşməyə bilər. Yəni, bu klubun rəhbərləri artıq fikirləşməlidirlər. Və bugünkü durumun əsas səbəbi, mən hesab edirəm ki, komandanın komplektləşdirilməsi, transfer siyasəti, klubun idarə edilməsindəki o yanlışlıqlar oldu. Dəfələrlə biz elə buradan vurğulamışıq ki, heyətin, yəni orta xətt, orta sahənin futbolçularının yaşlı olması, hətta bunu Anderson da mətbuat konferansında etiraf elədi, bəlkə də o ifşa elədi Neftçini, özü də bilmədiyi halda. Neftçi məhz elə bax bu komponentdə Zirəyə məğlub oldu. Yəni Zirə, azlıqda qalan Zirə 4 yeni futbolçu ilə Neftçinin orta xətt oyunçularını yorub, onları təslim etməyə, vurduğu qollarla onları təslim edə bildilər.